Elmi və dini cəhətdən təsdiqlənmiş, sübut olunmuş dünyada bir çox inanclar var. Bu inanclardan biri də reinkarnasiyadır. Bugünkü videomuzda reinkarnasiya haqqında olacaq. Bəşəriyyətə xidmət edən elmlər inkişaf etdikcə elmin qarşısında aciz qaldığı, sirrini aça bilmədiyi faktlar və yeni müəmmalar da ortaya çıxmaqdadır. Elm bəzən bu müəmmalar haqqında müxtəlif mülahizələr söyləyir. Bəzən isə bunların qarşısında tamamilə aciz qalır. Bu müəmmalardan biri də dəqiq yaşı məlum olmayan, lakin bəşəriyyət ilə həmyaş olduğu söylənən reinkarnasiya anlayışıdır. Bəziləri reinkarnasiyanın Misirdə, bəziləri isə Hindistanda Hinduzm dini ilə ortaya çıxdığını söyləsələr də, dəqiq tədqiqatlar nəticəsində hətta eramızdan minlərlə il əvvəl yaşamış ibtidai insanlarda da buna oxşar anlayışların mövcud olduğu ortaya qoyulmuşdur. Günümüzə qədər müxtəlif mərhələlərdən keçmiş, müxtəlif deformasiyalara uğramış olan bu inanc 19-cu əsrin sonlarında psixologiya elminin yaranması ilə yenidən böyük əhəmiyyət kəsb etmişdir. Başda Freud olmaq üzrə bir çox məşhur psixoloqlar tərəfindən qəbul edilmiş olan reinkarnasiya nəzəriyyəsi müxtəlif dəyişikliklərlə bu gün də öz aktuallığını qoruyub saxlamaqdadır. Reinkarnasiya ölən bir canlının ruhu başqa bir bədəndə yenidən dünyaya qayıtması deyə izah edilir. Bu inanca görə dünya imtahan deyil, əzab-əziyyət dünyasıdır. Bu əziyyətdən xilas olmaq istəyən ruh yaxşı əməllər işləyərək hər dəfə yaxşı bədənlərə girməli. Bu şəkildə kamilləşərək əzab-əziyyətdən qurtulmalıdır. Yəni hər bir insan öz güzəranına yaxşı da olsa, pis də olsa özü səbəbkardır. İndiki əməlləri də gələcək həyatdakı vəziyyətini müəyyən edir. Beləliklə ruh bir səbəb-nəticə əlaqəsi içindədir. Bu inanca görə ruh əvvəlki həyatında yaxşı adam olubsa, ruhu o biri həyatında daha da yaxşı bir insan bədəninə, pis insan olubsa, daha pis bir insan bədəninə keçəcək. Reinkarnasiyanın bu növü bütün reinkarnasiya tərəfdarları tərəfindən qəbul edilir və buna nəsx deyilir. Bəzən isə ruhun günahı daha çox olur ki, bu zaman onun ruhu insan bədəninə layiq olmayıb heyvan bədəninə keçirilir. Bunu iddia edən alimlər misal olaraq cəsur adamın ruhunu, aslan qorxağın ruhunu isə doğuşan bədəninə keçə biləcəyini söyləyirlər. Buna isə məsx deyirlər. Lakin elə vaxtlar olur ki, ruhun günahı o qədər çox olur ki, o artıq heyvan bədəninə yox, bitki şəklinə girir. Bu isə rəsx adlanır. Reinkarnasiyanı iddia edənlər ruhun dəfələrlə dünyaya gələcəyi görünüşündə fikir birliyində olsalar da, bunun nə şəkildə olacağı, ruhun hansı bədənlərə keçə biləcəyi məsələlərində ixtilafa düşmüşlərdir. Reinkarnasiya haqqında ən diqqət çəkən mövzulardan biri BBC-nin sənədli filmi ilə gündəmə gəlib. 1990-cı il İngilis BBC televiziyasında yayımlanan sənədli filmdə göstərilən hadisə ruhun ölümdən sonra başqa birinə keçməsi ilə bağlı dəlillərindən biri kimi göstərilir. Belə ki, sənədli filmin qəhrəmanı olan Hindistanlı Titu adlı uşaq 2 yaş yarımına çatanda ailəsinə keçmiş həyatından və Agra şəhərində yerləşən köhnə evindən danışmağa, nələrisə izah etməyə başlayır. Danışdıqları hadisələr arasında əvvəlki həyatında bir radio dükanında işləməsi, adının Suresh Verma olması və hətta Umma adlı həyat yoldaşından və 2 uşaq atası olması kimi maraqlı detallar da vardı. İlk vaxtlar danışdıqları o qədər də ciddi qarşılanmasa da, Titu'nun bir gün silahla vurularaq öldürüldüyünü və cəsədinin yandırılıb çaya atıldığını söyləməsi ailəsini qorxutmağa başlayır. Ailəsi Titu'nun söylədiklərini araşdırması üçün qardaşını hadisəni ətraflı öyrənmək üçün Agraya göndərir. Bütün hekayə də bundan sonra başlayır. Qardaşı Agraya çatanda Titu'nun söylədiklərini araşdırarkən Umma adlı 2 uşaq sahibi dul bir qadının işlətdiyi Suresh Radio adlı bir dükan görür. Sonra Agraya gətirilən Titu hətta radio dükanındakı kiçik dəyişiklikləri belə fərq edir. Ummaya əvvəlcədən getdikləri bir yarmarkadan bəhs edir və evlərinin bağında bastırdıqları qızılları yada salır. Ölüm sənədlərinə baxanda Titu'nun əvvəlki həyatında sağ gicdahından vurulub, öldürüldüyü və güllənin başının sol tərəfindən çıxdığı yazılmışdır. Buna görə Titu'nun saçları canlı yayımda tıraş edilir.
Güllənin çıxdığı hissədə 2 yara izi olduğu canlı yayımda ortaya çıxır. Bu olay bütün dünya mətbuatını şoka salır. Hadisələr bununla da yekunlaşmır. Titu bu qədər məlumatdan sonra Aqradakı bir məhkəməyə cinayətin başqa detallarını da danışır. Prokurorlara cinayəti yenidən açmaqları üçün təsir edir. Titunun verdiyi məlumatlardan sonra Sureşin qatili cinayəti etiraf edir və qatil illər sonra həbs olunur. Bəs siz nə düşünürsünüz? Sizcə bu hadisələr uydurulmuş əfsanədir yoxsa həqiqiliyinə inanırsınız? Və bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənədək